Axşamınız xeyir. Axşamınız xeyir. Necəsiz? Sağ olun. Dəqiq yaxşısınız. Səma, xüsusilə də siz. Səs vermədə sizin adınızı yazmışdılar. Hədəf siz idiniz. Təbrik edirəm. Veto hüququnu qazandınız. Bu həftə sizə səs verilə bilməz. Əks halda həmin şəxs cərimə olunacaq. Yəqin ki, həmin adamlar bilir. Əgər səs veriblərsə, qaydaları pozurlar. Bunu qeyd edim. Yeri gəlmişkən, Səma, sizdən danışıramsa Namiqə də sözüm var. Namiq, siz necəsiniz? Yaxşı görünmürsünüz. Xüsusilə də bu həftə agresiv bir insan. Kitab təsir eləmədi, deyəsən. Kitab təsir eləyib, həm də çox yaxşı təsir eləyib. Biləcəyiz. Amma iştirakçılarla heç münasibətləri yoluna qoya bilmirsiniz. Hər şeyin bir səbəbi var. Şqafı niyə sındırmışsınız? Əsəbləşdim. Əsəbləşəndə şqaf sındırırlar. Deməli, şqaf günah şqafıymış, sınmalıymış. Kimin əsəbi idi o? İdarəsi bəyimizin. Fuadla yola getmirsiniz. Fuadın bu aralar idarəçiliyində xüsusi bir taktikası var. Fuad susur. Düşünürəm ki, patronu qardaş dediyi insana qarşı atmaz. Əlbəttə ki. Siz bir-birinizə qardaş deyirsiniz, bu heç də belə deyil. Yəni, bir-biriniz üçün atdığınız addımlar qardaş yana deyil. Hər işdə bir xeyir var. Taktikanız güclüdür. Əli bir olub, bir ay bir şey ilə oğladılar, dovşanları dədbir ilə. Dovşan kim idi indi? Sonda. Maraqlıdır. Namiq, sizcə sizi fermada görmək istəməyən kimlərdir? Məncə, məni fermada görmək istəməyən birincisi nərmi, ikincisi o qalsın ya. Çox belə sözlü adam oxşarırsa. Çox sözlü insanım bugün. Ürəyiniz doludur. Amma mən sizə söz verirəm də, danışın. Sonunda danışın da. Bəlkə heç sonunda siz olmayacaqsınız hədəf. Mən olaram yəqin. Buyurun. Namiq deyir ki, birinci nərmin, amma deməzdim, axırıncı deyərdim ziyada. Çünki vaxt var idi yay fəslində mənə veto gələn zaman təkrar çıxmaq istəyirdim, fermanı tərk etmək istəyirdim. Özüm xahiş etdim ki, bəs mənə səs verin. Dedilər, bu aralar münasibətlərin yaxşı heç kimlə dalaşmışsan, darıxar, filan fəsməkən. Həmin namiq idi ki, bəs qal 9 aya da, gələk nə var, nəyə, payizə qal, dəyişikliklər olacaq, toyumuz olacaq. Toyumuz, yəni fermədə toy oldu, ilahə nərəm alın o baxımdan. Amma o deməzdim birinci nərmin getməyini istəyir. Çünki namiqin birinə salı bir günlər, həftələr qalıb tamam olmağına. Hətta mən onu dəstəkləmişəm belə. Amma buna rəğmən bu keçmişin, necə deyim, kinini, küdürətini qəlbində saxlayır. Və mən qərara gəldim ki, axırıncı onun getməyini səbəb olun. Birinci deyil. Amma Namiq bu fikirdə deyil və Namiqin bu həftə, son həftələr hətta deyərdim ki, iştirakçılarla münasibətində ciddi gərginlik hökum sürür. Yeri gəlmişkən yeni iştirakçımız da var, Elşən. Sizi də salamlayıram. Nərmin, elə sizin səsinizə baxacaq ilk səs olaraq. Keçmişə dayanaraq mənə kin saxlamağınla yorursan mənə, getsən yaxşı olar. Namiqə səs verib, Nərmin. Keçmişə dayanaraq mənə kin saxlamağınla yorursan məni. Dedim, axı, mən onu dəstəkləmişdim, birini qalmağını çox istəmişdim. Dedim, sən o doğru qeyd etdi ki, siz onu görmək istəmirsiniz hal-hazırda, fermada. Heç nə, olsun. Aşurun səsi. Gəldiyin kimi gedməni daha məsləhətlidir. Bu aralar siz də heç həmin xanımla yola getmirsiniz, o xanım da sizinlə yola getmir. Ema, Aşur Emaya səs verib, gəldiyin kimi getməyin daha məsləhətli deyir Elmira. Aşur susur, sözünüz yoxdur. Yəni, insanlar əvvəl bura yaxşı gəlir, axır-axır da pis gəlir. Mən də ona dedim ki, gəldiyin kimi yaxşı gəlmirsən, yaxşı gəlir. Yəni, çox qalıb, pis də gedə bilərsən. Xasiyyəti dəyişir qaldıqca. Biraz da qalsa bilinəcək. Fuadın səsinə baxırıq. Sən mənim rəqibim yox, ancaq dostum ola bilərsən.
Fuad səsini Namiqə verib. Fuad, siz deyəksən pambıqla baş kəsirsiniz. Sən mənim dostum ol, rəqibim olsan da dostum olaraq qalacaqsan demişsiniz, səhv etmirəmsə. Bəli. Həm hilə qurursunuz, oyun fikirləşirsiniz, iştirakçıları Namiqə qarşı çevirirsiniz, həm də dostum deyirsiniz, biraz məntiqli görünmədi. Sonu daha maraqlı olar. Günelin səsi. Çox səmalandasan. Səni görmək istəmirəm. Çünki bura uçmaq yeri deyil. Sənə uğurlar. Mayaya səsini verir. Hə? Bəli. Günelin səsi Mayayadır. Çox səmalardasan, bura uçmaq yeri deyil. Sadəcə səni görmək İstəmirəm deyir Mayaya. Maya təəccübləndi. Bəlkə Səmayla daha yaxınsınız, ona görə ola bilər. Olar, açıqlama verin. Buyurun, açıqlayın. Əslində, mən səsimi Səmaya yəni, verməli idim. Bildiyiniz kimi Səmaya yəni, toxunulmazdı. Bəli, bu hafta toxunulmazdı. Onu da Səma haqqında demişdim. Amma yəni, Mayanın şəklini attım. Maya sadəcə figur oldu. Xeyr, həm də ki, Mayanın əslində heç bir belə böyük davam yoxdur. Amma get-gedə yəni görürəm Səma da yəni onu öz tərəfinə çəkir. Ona görə dedim. Günü niyə bilir, düşünüb bilmirəm. Mən hamı ilə yaxınam, sadəcə Maya ilə deyil. Sadəcə olaraq günü mən düşüncəmlə, günü mənlə yaxın olmaq istəmir. Artıq münasibətləri qaydasına qoymaq istəyirsiniz. Mən dəfələrlə demişəm, yəni söhbətimiz olub qaydasına qoymaq istəmişəm, amma Günel hələ də gəldiyi ilk gündədir. Bəlkə sizi güclü rəqib hesab edir, qəbul edə bilmir, ona görə də ola bilər. Mən demişəm, axı, mənim firmada rəqibim yoxdur. Ötən həftə kifayət qədər Səmaya qarşıydınız və Səmaya qarşı köbud ifadələr belə deyədi, istifadə edirdi yəni. Siz hətta kövrəldiniz axırda bu heç, yəni ekrandan izlədiniz bacınızı, amma haradasa iştirakçıların da fikirləri təsir eləmişdinizsə, təklənmişdiniz. Buyurun. Yəni, siz də yəni, nəzər salsanız, yəni, baxanlar da yəni, bilir ki, mən heç vaxt, yəni, durduğum yerdə heç kimə söz demərəm. Nəsə səbəb olub ki, mən o ifadələri işlətmişəm. Növbəti səs qeymanındır. Səni tanıya bilmirəm. Və Emanın da səsi qarşılıqlı olaraq ona səs verən Aşuradır. Artıq Emanın bir səsi, Aşurun bir səsi, Mayanın bir səsi və Namiqin iki səsi var. Buyurun, Ema. Yəni, demişəm ki, səni tanıya bilmirəm. Necə deyim, yəni, ilk gələndə Aşur, yəni, tam başqa insan idi da. Yəni, mən onu başqa tərəfdən tanımışdım. Amma sonra, çox keçmədi, üç gündən sonra tam başqa insan oldu, yəni. İndiyənə qədər də tanıya bilmirəm. Deyir, tanıya bilmirəm. Yəni ki, insan yaxınlaşdığı tərəfdən baxmaq lazım. Yəni, tanımaq üçün yaxınlaşdığı məncə tanıyar. Tanımağa cəhd eləməyib də, düşünürsün. Bəli. Növbəti səs Mayanındır. Sənə səs vermək istəmirdim, amma baxıram ki, gesən daha yaxşı olur. Mayanın da səsi elə yanında eləşən Namiqədir. Və sizin getməyinizi daha uyğun hesab edir. Özü açıqlasa səbəbini daha yaxşı var. Bu son həftə çox əsəbidir. Getməyini istəyərəm. Kifayət qədər bu həftə qalmaqaları oldu Namiqin firmada. Əsəbləri yerində deyil. Əsəbləri yerində deyil, eynən Renat kimi. Bəli. Özünü razılaşır. Bəli. Növbəti səs Rəşadındır. Sən yaxşıların yaxşısına layiq idin. Amma bunun belə olmağını sən istədin. Geçsən yaxşıdır. Rəşad, səsi verdiyiniz şəxs bu aralar mələyə qarşı çox diqqətçildir. Və bu sizin diqqətinizdən də yayınmıyor. Gülürsünüz, buyurun. Mən orada vurğuladım ki, öz səs verməmdə sən ən yaxşıların yaxşısına layiqsən. Layiq idin. Layiqsən. Layiqsən? Hı-hı. Sən yaxşıların yaxşısına layiq idin. Prosto belə... Sadəcə? Sadəcə olaraq ki... Belə olmağını özün istədin. Hı-hı. Belə olmağını özün istədin. Yəni ki, bunun heç bir
çoxsuz bir şeylərə bağlılığı yoxdur burada o yaşanan hadisələrə. Onu bir şeyə bağlayarım ki, bunun bu şəxsin sadəcə olaraq əsəbləri gərgindir, agresivləşib çox. Mən bu 5 ayda bu insanı belə qəbul eləməmişəm. Bundan sonra da istəmirəm ki, bizim fermada olan hadisələrə görə həyat fermadan ibarətdir, bunun çölü də var. Fermada olan agresivliyə görə, mübahisələrə görə mən çöldəki həyatı üstünə xətt çəkmək istəmirəm. Ona görə də səs verdim ki, həyat çöldə davam eləsin. Yoxsa getdikcə münasibətlər daha da pisləşə bilər, hə? Rəşadın səsi Namiqə idi və mələyi kifayət qədər qısqanırsınız, bunu indi deməsəz də belədir. Hə, Namiq? Yəni, de quyu yası tökməklə quyu da olun. Gələk insanın qabında olun. Namiqin, Rəşadın qabında yoxdur, düşünürsünüz? Rəşadın qabında olsaydı, elə yeri gəlmiş üçün, elə deyirdim, deyəcəm, qoy deyim Rəşad. Qabında olsun, məsəl üçün də o hərəkəti erişən eləsə, aşır eləsə, adam yenə də içində yanmaz da. Sən mənim haqqımda bu gündə o fikirə düşməyin var, hadisəyə ayıb olsun. Mən həmin Namiqəm, mən heç vaxt dediyim sözü danmaram. Mən mələklə həyatı boyu yerəyəm mənə, mən hayatımda saxla. Bu şəkildə də aşırı belə düzəlmişəm. Mələyin adı gələndə yox demişdim. Mələyin səsi. Sənə insan bilib verdiyim dəyəri rəsimlərə versəydim, hal-hazırda dünyanın ən gözəl sənət əsərinə sahib olardım. Mələyin səsi Rəşadadır və çox maraqlı bir açıqlama verib. Səni insan bilib verdiyim dəyərləri rəsm əsərlərinə versəydim, dünyanın ən gözəl sənət əsərinin sahibi ola bilərdim, deyib. Bəli. Çünki ən azından pis də olsa, yaxşı da olsa, əziyyət çəkib rəsm çəkmişdim və onu bərbad bir hala salmışdım. Əvvəl bilmirdim, düzdür, şübhələnmişdim. Ona görə də yəni, səsim ona oldum. İstəmirəm artıq mənə qıcıqlandırsın. Hətta Aşurla belə xəbər göndərmişəm ki, məndən uzaq dursun, bacardığı qədər məni görməzdən gəlsin. Yenə də xeyri yoxdur bu insana. Buyurun. Dəfələrlə mən Facebookda, səs vermədə, yeri gələndə müdafiəsinə qalxmışam. Yaxşı da olmuşam, pis də olmuşam, qınaq obyektinə də çevirmişəm. Belə deyərdim, mən həmişə istəmişəm, yaxşılıq eləyəm. Sizin o yaxşılıqlarınızın arxasında sanki bir nəsə bir məqsədiniz var. Hər kəs yaxşılıq eləyəndə nəsə güdməməlidir. Amma yaxşı, siz güdürsünüz, mən yaxşılıq eləyirəmsə, o yaxşı mənada qəbul eləməlidir. Mən hər yaxşılıq eləyim, o pis mənada qəbul eləyirsə, onu mənə deyə bilərəm. Sizə mələk, yox deməyinin qisasını almaq istəyirsiniz. Mələk kimdir ki, mən ondan qisas alım. Qisası kişidən alırlar, qadından yox. Prost, mən onun elədiyi səhvləri qarşısına qoyuram ki, elədiyi səhvlərdən nəticə çıxarsın, sabahçı gün o səhvləri bir eləməz. Siz o qədər səhvsiz insansınız ki, müəllim mən edirsiniz. Demirəm, səhvsiz insan yox deyir yüzündə. Hər kəsin özünə layiq, özünə məxsus səhvi var. Bəs niyə mələyə dərs keçirsiniz? Sadəcə olaraq, əmənki səhvləri bir də təkrarlanmasın deyə. Buyurun, mələk. Birincisi, mənə dərs keçməyə ehtiyac yoxdur. Mənə həyat özü dərs keçir. İkincisi, yaxşılıq edib deyək ki, sonradan pislik etmək, nəsə zərər vuraraq, o yaxşılıqların üstünə xətt çəkmiş olur. Üçüncüsü də ki, sən başa gözümə görünmə. Səmanın səsi. Özünü güclü bənd hesab edə bilərsən. Mənim üçün zəif bəndsən. Geri gəlmişkən açıqlamamışdan deyirəm ki, Namiqin 4 səsi var, bir səs Rəşadındır, bir səs Paşurun və bir səs Mayanındır. Səma deyir ki, həmin şəxs haqqında özünü güclü bənd hesab edirsən, amma mənim üçün zəif bəndsən. Namiq, bu sizsiniz. Buyurun, Səma. Başqasına oynadığın oyunu mən sənə oynadım və oyun bitdi. Demək idi bu. Siz bilirsiniz ki, mən həmişə demişəm ki, mən o insanı qısqanmıram. Çünki mən o insanı sevməmişəm. Sevgili gözündə də görməmişəm. Sadəcə onun hamıya oynadığı oyunu mən onu oynamışam. Və oyun bitdi. O mənim heç vaxt sevgilim olmayıb. Ola da bilməz. Çünki birincisi bizim aramızda yaş fərqi var. İkincisi də ki, o kim, mən kim. İndi bu səs vermədə dayanmaq istəmirəm. Ürəyim çünki var. Namiqin artıq kifayət qədər səsi var. Namiq bugün aramızdan ayrılacaq. İnşallah.
Yani bir de orada vurgulayayım ki, ben adayı nəzərdə tutmuşdum. Səma tərk elədi. Eyvallah. Sizinlə bərabər olmaq istəmir. Namik, bu sizə aid idi. Buyurun. Gəlirəm ora. Yox, hələ gəlmirsiz. İki səs var hələ. Demişəm, axı sonunda deyəcəm. Yox, Səmanın fikirləri ilə bağlı. Səmanın fikirləri ilə bağlı, sonunda deyəcəm. Yaxşı. Növbəti səs. Elşənindir. Bugünkü hərəkətim heç xoşuma gəlmədi. Getməyim məsləhətdir. Elşən, yeni iştirakçısınız. Bu həftə kifayət qədər gərginliyə şahid oldunuz. Maraqlı gəlir sizə firma? Maraqlı gəlir, bəzi insanlar maraqsız gəldi mənə. Kim məsələ? Məsəl üçün elə bölümdə oturan. Səsi verdiyiniz şəxs? Və Rəşad. Günel və Rəşad? Bəli. Ən maraqsız gələn iştirakçılardandır. Günel, niyə məhz Günel xanımlardan? Bəzi mübahisələrimiz olub, ona görə. Günel özü təəccüb içindədir. Ola bilər. Hər insanın özünə görə xarakteri, xasiyyəti var və bir münasibətdə olduğu tipaj var. Yeganə xanım, siz yəni, düzü məndə təzə gəlmişəm. Elşən yəni, təzə gələndə ona yəni, Elşən çay içirsən, hətta yəni, mən heç vaxt yəni, mən manlı yeməmişəm. Mənə xanım manlı pişirmişdi. Gəldi, yəni, insan ilə dindirməz, manlı istəyirdi. O necə həvəslə yildimsə, verdim ona yedim. Yəni, mən doğrudan çox təəccüblənirəm ki, mən onu heç nə eləməmişəm. Yəqin, Elşən məni özünə rəqib bilir, ona görə də elə deyir. Amma səsi sizə verməyib, səsi Rəşadadır. Buyurun, Elşən. Rəşadı səs verməyimin səbəbi isə bugün gördüyüm hərəkətdir. Şəxsən onları yaraşdırmadığım üçün bizim aramızda da elə bir insanın olmamı istəyirəm ki, olmasın. Hansı hərəkət? Mələyə qarşı elədiyi hərəkət, mələyin çəkdiyi rəsmi, belə deyək də, təhqir eləmək. Sonuncu səs Namiqindir. Namiqin kifayət qədər səs çoxluğu var. Bilirəm, bu səs hissəni dəyişməyəcək, amma bəlkə gedişim sizi dəyişəcək. Buyurun, Namiq, yaxınlaşın. Çox tələsirsiniz bura yaxınlaşmaq üçün. 11 aydan birinci dəfə. 5 səsiniz var, Namiq, və sizin səsinizi açıqlayacağım indi. 11 ayda birinci dəfə. Namiq həmşəki kimi Nərminə səsini verib və bilirəm deyir, bu səs heç nəyi dəyişməyəcək Nərmin. Amma bəlkə sözlərim sizi dəyişdi. Buyurun, nitqinizə başlayın. Ola. Buyurun, söz sizdədir. Belə başlayalım. Birinci Səma xanımla başlayayım, deyir, oyun bitdi. Amma heç xəbəriniz olmadan siz hamınız mən oyunumu oynadınız, mən çaldığım avı oynadınız. Va, çox sağ ol qardaşım. Oyunda mənə kömək elədiyə görə. Mənim burdan çıxmağımın bir yolu var idi. O da bunları sınamaq, sizi hamınızı sınadım. Çox sağ olun, hamınıza mən səs verdiyinizə görə. Fuad gəldi, bugün Fuadla söhbət edədim ki, dedi, bəs niyə beləsən? Dedim, səs vermədə səhətləyəcəm. Bilirsiniz ki, valideynin səhətində problem var. Bəli, Allah şəfa versin. Və dedim, özüm belə edirəm, Fuad heç kimi etsə demə, qoy hamı mənə belə bilsin. Halbuki bir ay əvvələ qayıtsıq, hamı üçün Namiq ürəkdi, Namiq mən çox istəyirəm, hamı üçün Namiq belə idi də. Amma bugünkü gündə belə olan Namiq Fuadın bir sözü ilə hamı dəyişdi deməyə qarşı. Oyun bitdi deyənə də oyunu mən oynamışam, mən istəmişəm getmək, yenə də deyirəm, mən istəməsəm heç kim burdan çıxarda bilməz. Qaldı ki, Nərminsə, qut tamaşaçılar da bilsin, deyə kimi bilmirdi. Buradan 100% ilə çıxan Fərid Cavadov mənim dostluğuma bibim oğlu idi. Burada heç kim bilmir, amma sən onun gedilməsinə səbəb olsun da yetim uşaq idi, Nərmin. Pılda döyürəm, o pılı bizi qazanır, pıl bizi qazanır. Amma sən ki, onunla çıxanda görüşmədin, ha? Mən sənlə görüşməyəcəm, xahiş edirəm, sən də bura tərk elədə, bular. Buna mən qərar verə bilərəm, Namiq. Qapıda da, ya tərk eləməsin, dolar qapıya mənlə görüşməyə gəlmə. Gözlənilməz açıqlamaydı. Gözlənilməz deyildi. Amma təcrübləndiniz, söz tapa bilmədiniz. Xeyr, dedi ki, o nədə çəkiliş tək etmək, problemi tək eləyərəm. O çıxaldı onunla görüşməmək, mən artıq bir həftədə onun avazını deyirəm ki, Namiq bilmirəm, məni yola salacaq və yaxud da mən Namiqi yola salacaq. Mən Namiq mənə yola salsa, mən Namiqlə görüşməyəcəm. Və yaxud da mən Namiqi yola salsa, mən də Namiqlə görüşməyəcəm. İndi qismət yolu üçün mən Namiqi yola salmış olacaq. O da mən onun görüşünə çıxmayacaq. Hal-hazırda sizi görmək istəyirəm. Qalın deyə çıxarım. Artıq iki nəfər səs verməni tərk edir. Bəli, Səma. Bir də prosta da, Səma tez davrandı, çünki o da qopacaqdan buradan. Bir də o demək istəyirəm, tamaşaçılara mən bildirmişdim ki, sizə pərdə arxasını mən deyəcəm. Qapının ağzında deməyə ehtiyac yoxdur, elə burada da deyim.
səmaya çatdırar sözü, biz heç vaxt insan satmamışıq. Yaxşı, biz nəyisə, özü biləcək. Qaldı ki Nəriminə... Səman kimisə satıb firmada. Nəyisə, özü biləcək. Qaldı ki Nəriminə, o demək istəyirəm ki, tamaşaçılar demişdim, bu gündə Nərimin tamaşaçılar tərəfindən sevilir, sevilsin. Yəni, mən tənqid də ola bilərəm, nətə dedim, müsbət tərəfdə ola bilər. Xahiş edirəm səndə bura tərk elə. Xahiş edirəm səndən. Çünki biz gördüyümüz insanın bir də sifət olur, yaxşı. Amma səndə o sifət çoxdur. Sənə də sözüm odur ki, nəyisə, tərk elə də bura. Sənə də görmək istəyirəm. Siz çox ciddi ittihamlar eləyirsiniz, Nami. Bəli, çünki... Hər kəs bu dəqiqə tərk edilmək həyəcanındadır. Bəli, çünki Mələk gəldi Rəşadla yaxın oldu, düzü. Rəşaddan mənə keçdi, düzdü. Mən Rəşada qür onu yaxınlığı vermədim, amma Rəşad, sən o fikirdə olmağın var idi, qardaş. Heç kimdən gözləyə, hamıdan gözləyərdim. Məsəl üçün, gözləyərdim, çünki az tanıyıram mən Aşuru. Elşənə az tanıyıram, Fuatdan da gözləməzdim, Fuat eləmiyoruz. Amma sən o eləməyin həqiqətən də mənə yandırdı. Amma sənə qovlamaram birdən heç vaxt, çünki çörəyə kəsmişik sənə. Yenə də mən sənə xəttürü çox istəyirəm. Amma heç vaxt da mənim haqqımda elə fikirləşmə, çünki mən həmin Namiqəm, bizim bir dəsifətimiz var. Bir də sonlandırmaq istəyirəm sözümü. Anamın mənimşə dediyi söz var idi ki, deyir, oğlum, bura gələndə demişdi, deyir, oğlum, hara gedirsənsə, ged, insan getdiyi yerə həmişə hörmətdə gedir. Amma əsas oradan qayıtmaqdır. Mən bu gündə bilirəm ki, mən buradan hörmətdə çıxıram, heç bir üzə pisliyi eləməmişəm. Belə danışdınız ki, yəni artıq mən, nə deyim, bu qədər gələn çıxışdan sonra bilmirəm, iştirakçıları yola saldınız, ilk dəfə idi belə səs vermə keçirilirdi ki, hansı ki iştirakçıları görmək istəmədiniz aranızda. Səma, yenə də siz, Səma xanım deyirdi ki, oyun bitdi, mən oyunu oynadım. Amma oyunu mən oynadım. Yenə də siz mənim çaldığım haviyə oynadınız. Yenə də deyirəm. Cüneyt bu gün mənə yaxınlaşmışdı, deyirdi ki, səhə qarşı oyun oynayırlar, səhə səs verəcəklər. Mən ona demişdim ki, onların balacaqlı həyatı boyu ora qədər işləməz ki, mənə buradan çıxardırlar. Mən istəməsəm, yenə də deyirəm, siz mənə buradan çıxarda bilməzdiniz. Adətən Namiq bir neçə oyunlar oynayıb firmada və bir neçə iştirakçını yola salmaqda əsas rol oynayıb. Bəli, onlar bugün düşünürdülər ki, sizə qarşı qurulub bu oyun. Amma bu oyunu mən qurmuşdum ki, çünki mən gedmək istəyirdim, anamın yanında olmalıyım. Ananızın əllərindən öpərsiniz mənim adımdan. Baş. Allah şəfa versin ananıza. Çox sağ olun. Buyurun, əyləşin. Və düşünürsünüz ki, yəqin ki... Qardaşım. Nəyə bir? Allah şəfa versin. Sağ olun. Bugün firmada yanınızda olan iştirakçılar... Mənə bunlar yola salsın. Günül, kövrəldiniz, ağlayırsınız. Siz bir-birinizə malik olun. Bildiyisiniz ya. Çətin anlardır, başa düşülən məqamdır əslində. Sabahları rəhbərliyin qərarından sonra biz biləcəyik, Namiq hələ bu son deyil, təbii ki. Başa düşürəm sizi, ananızın vəziyyəti o qədər də yaxşı deyil, amma Allahdan ümid kəsilməz və biz sizin üçün dua edəcəyik ən azından. Çox sağ olun. Yəni, xanım, olar bir söz deyil. Buyurun. İlk öncə Namiqin anasını Allah şəfa versin. O xəstəlikdən danışanda yəni, öz anamda yadına düşdü. Bir də mən Namiqi çox istəyirdim. Yəni, heç bir oğlanla ədabiyyətim olmayıb. Əslində, heç xanımlarla da yəni, heç kimlə mən yəni, dalaşmamışam. Elşən özünə, yəni, məni özünə rəqib bilirsən, onun öz problemidir. Amma doğrudan mən Namiqin xətrini çox istəyirdim. Onun getməyini heç istəmirdim. Nəsə bu qədər. Çətin məqamdır həqiqətən, mövzu ana var.